ve jandarmamıza çok teşekkür ediyoruz. Allah hepsinden, milletimizden, vatanını, milletimizden... Türkiye Respublikası'nın Bursa şehrinin Mustafa Kemal Paşa velayetinde Ümit TV Azerbaycan kanalının temsilcisi ve Paşa Production rehberi Necati Kurnas'ın senaryosu üzerinde çekilmiş İbret Hamid Musafir filminin festivali geçirilip, festivalda Azerbaycan'ın Ümit Televizyası'ndan Rahman Cebiyev ve Ferdi Nizamgız'ı temsil edip, festival filminin senaristi ve Ümit TV'nin Türkiye temsilcisi Necati Kurnas'ın Türkiye ve Azerbaycan'ın arazi bütünlüğü uğrunda canlarını feda etmiş şehitlerimizin ruhunun anımı ile açık ilan olunup, festivalda Türkiye'nin tanınmış sanatçıları, medya nümayendeleri, Bursa'nın ayrı ayrı vilayetlerinden gelen mühterem konaklar, Mustafa Kemal Paşa ahalisi, həmin vilayetin belediye başkanlığı, muhtarlık ve misafir filminde rol alan oyuncular, bu filmin çekilişinde destek olan iş adamları iştirak edip, festivalin ilk sahneciyi Türkiye'de rəğbətle karşılanan dəvə oyunu olub. Daha sonra Türkiye sanatçıları mühteşem sahnecik ve ifaları ile festivala rəng atıblar. Festival arasında Ümit TV'nin Türkiye bürosunda məkdaşları festival iştirakçılarından təəssüratlarıyla bağlı müsahibə alıblar.
bizleri toplumu eğlendirdiği için kendisine tekrar tekrar teşekkür ediyorum. Biz teşekkür ederiz geldiğiniz için. Rica ederim. Ben teşekkür ederim. Biz de gelen misafirlere hepsine ayrı ayrı hoş geldiniz diyoruz efendim. Hoş geldiniz efendim. Ben sözü uzatmıyorum. Necati arkadaşımızdan sizi baş başa bırakıyorum. Aynı zamanda misafir filminin senaristi ve oyuncuları festival hakkında fikirlerini bölüşübler. Ümit TV ve rehberi adından Azerbaycan'ı temsil eden Feride Nizami kızı festival hakkında fikirlerini iştirakçılarının dikkatine çatdırıb. Sonunda Necati Kurnaz'ın çağırışı ile filmin oyuncuları ve Ümit TV kanalının temsilcileri festivala katılan mühterem qonaqlar sahneye davet olunarak hediyeler təqdim olunub. Azerbaycan'dan size sevgiler, saygılar getirdik ve Azerbaycan için bir alkış gelsin. Qeyd-i Kümit TV Azərbaycan kanalının Türkiye Bursa təmsilçiliyi alan Necati Kurnaz'a təmsilçi təyinatı Mustafa Kemal Paşa Bələdiyyə Başkan Yardımcısı tərəfindən təqdim olunub. Ümit TV kanalının təltif və hədiyələri isə bələdiyyə və bələdiyyə yardımcısına digər qonaqlara təmsilçimiz Necati Kurnaz tərəfindən təqdim olunub. Festivalın geniş reportajı Ümit TV kanalının efirindən növbəti həftənin 5-ci günü izləyicilərimizə təqdim olunacaq. Maqsud Cəbiyev, Müqabil Hüseyin, Ümit TV Xəbər. Gələn bir adətimiz var. Türkiyə-Azərbaycan qardaşlığı. Tarix boyu hər zaman bir-birimizə qardaş olmuşuq. Çətin günlərdə bir-birimizin yanında olmuşuq. Və təbii ki, Türk ölkələri arasında çox böyük bir mədəni əlaqələrimiz var. Lakin Türk ölkələri sırasında Azərbaycan-Türkiyə qardaşlığı çox fərqlidir. Yəni, çünki dilimiz, kültürümüz birdir. Bizə qapı açarız və Türkiyədən Azərbaycana gələnlər yabancılıq çəkməzlər. Və biz də Türkiyə torpağında olduğumuz zaman heç bir zaman yabancılıq çəkməriz, yabancılıq görmədik. Bir də bir şey söyləyəcəm. Bayraqlar çox gözəl asılmış burada. Lakin Azərbaycanda Azərbaycan bayrağının yanında hər zaman Türkün bayrağı eşit asılır. Mən ümid ediyorum ki, gələn səfər buraya gəldiyimdə Türkün bayrağı ilə Azərbaycanın bayrağını da eşit görəcəm. Azərbaycan-Türkiyə qardaşlığına bir gürültü alqış istiyorum. Çox təşəkkür edərim. Hepinizə işlərinizdə uğurlar arzuluyorum. Və bizim burada olmanıza, əməyi olan hər bir kəsə çox təşəkkür edərim Azərbaycan adından. Çalıştığım Ümit televizyası adından çok teşekkür ederim. Saygılar, sevgiler.